Salam. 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 Necəsən? Yaxşı. Nə var, nə yox? Salam. Sən neçə yaşın var? 6. 6 yaşın var? Nurlan, sən bağçaya gedirsən? Məktəbə gedirsən? Hara gedirsən bəs? Alfa. Hazırlığa gedirsən? Sənin bacın var? Nə? Nurlan, salam. Salam. Necəsən? Yaxşı. Adın nədir? Dunda. Nurlan, sən hansı səsi deyə bilmirdin? Biz hansı səs öyrəndik? S. Əvvəllər S-ya nə deyirdin? I. I yoxsa? V. F. F. Sən S-ını F ilə əvəzləyirdin, düzdür? Düzdür. Aha, indi biz S-ını de görüm. S. De görüm, sarı. Sarı. Sabun. Sabun. Ay, sağ ol. Süt. Süt. Siyəzən. Siyəzən. Sancaq. Sancaq. Aferin.